qədər sağ olun. Aytan xanım əxilə qəpşək çətindir, çətindir. Bu bəq olan ki, Aytan xanımın toluşu ədəbiyyatda da imincin olur tamam, imincin Zülfüqar Əhmədzadə və xanımın arada imincin toluşu soruşturmuşlar. Yəni, Aytan xanım bir yola şəxsiyyətdir. Buyur Aytan. Təşəkkür edirəm Cəlil müəllim, necəm mən? Azan Əliyar müəllimi təbrik edirəm. Müəllim bu təyədə itkə rəsmi müraciəti az və Əliyar Mamubovdan təbrik edirəm Əliyar Mamubov, Bəşmiş müəllim. Əmə az buldum ki, işdən daha sonra etdilər də, belə kitab növüşləmi, maşallah, şıma. İsora da və aktiv konkardəni, həm kitab növüşləni, həm videon, klipon kəşədəşon, nəğlon notdaşon, və yola qoyu bu toluşə xərqirom. Bəşmə təşəkkür kardəm, bəşmə pür enerji arzu kardəm ki, ümrədə həniyən işdə qoğun davunlu qəşrum. Yo, Əli Nasir, Çəmə Toluşi Milli Rufiq Musiqi noşəni və səhəm qoşəni. Əzən Əli Nasiri, qəlay xatirə qoşu mərəm otəm bidə. İruj Əli Nasir, Çəmə qədər buna memnun bəyədə. İşlər qılay xatirə qəpşəşi bunu, qoç şəkil, iriş nüştəbim işlə otaqada, qılay urusa polkovnik təşkil qədilatum, azam işlə burada qılıq edəlim, məni əşlərim. Dəstədən qılay rusqa hissdir və silahı oxşa doyda. Qətmi rusqa bəy, qotmi ki, ruki nəvər, Əvvəm vodda, что вы за что за шутите, да, такое? Әзім водмы ки, я поэт, а это моя оружие. Ваше оружие из ржавой железяки, а моя оружие далеко бьет и во века стреляет. Бәлі шайри әнвіште село, Çayı qələmi, azdan bəşmə orzu qardım ki, şümə hekayon, şümə kitabın nüvüştəyon, hələ sən sorun əsrun qıcıyo, hələ omə sorunən, omə nəsl olan şümə kitabı baxandım və çayı qupan təqətum. Təşəkkür qardım, mübarək edəsəm.